Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənnə Afət Fərman qızı sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, Müğənnə Instagram hesabında ilk dəfə sevgilisi ilə görüntülərini paylaşıb. O əl-ələ görüntüləndiyi videoya yaxşı ki, varsan yazıb. Onun paylaşımı izləyicilərin marağına səbəb olub, həmən görüntüləri təqdim edirik.